İlham Əliyev özünün hakimiyyəti üçün Qarabağı və faktiki Azərbaycanı Rusiyanın girovuna çevirib. Bu fikirləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın sədri Profesör Cəmil Həsənli deyib. Onun sözlərinə görə tarixan Rusiya hansı bölgədə yerləşirsə, onu oradan çıxarmaq müşkülə çevrilir. İlham Əliyev o əraziləri öz hakimiyyətinin girovu kimi verir. Rusiya. Amma öz hakimiyyəti naminə bütün Azərbaycanı da Rusiyanın girovuna çevirir. Və öz hakimiyyəti də təhlükə altına artıq düşür. Bəli, indi o girovluğun necə deyərlər, biz Astar tərəfin görürdük. İndi onun üzü ilə biz yeni tanış olmağa başlayırıq. Bilirsən, tarixən ruslara bir yerə yerləşmək lazımdır. O yerə yerləşəndən sonra onların oradan çıxması çətin məsələdir. Bu işlər ona doğru gedir ki, və bu o təzyiqlər ondan ötürüdür ki, görünür, Rusiya orada hərbi baza yaratmaq istəyir. Uzun müddətli hərbi baza yaratmaq istəyir. Bugün indi sərhəd məsələlərin öz üzərinə götürsə də, Rusiyanın Ermənistanda 102-ci diviziyası olsa da, Rusiya Ermənistan ordusunun modernizasiyasını öz üzərinə götürsə də, amma Rusiyada bir arxayınlıq yoxdur. Çünki Paşinyanı devirmək planı ki baş tutmadı və Rusiya ehtiyat edir ki, o günlərin birində Ermənistanı itirə bilər. Və Ermənistanı itirəndən sonra o Cənubi Qafqazda nəzarəti saxlamaq üçün haradasa möhkəmlənməlidir. Bu günləri həmin onun möhkəmlənəcəyi yer, bax o sülh məramlı adı ilə o qüvvələrin yerləşdiyi yerdir və oradan həm Ermənistana təzyiq vasitəsi kimi istifadə etmək olar, həm Gürcüstana təcavüz vasitəsi kimi istifadə etmək olar, həm də Azərbaycanın suverenliyinə qəsd etmək üçün istifadə edə bilər. Mən hələ İran, Türkiyə onları sadalamıram. Bunlar bir qədər deməli keçmiş SSRİ hüdudlarından kənardadır.